Hər vaxtınız xeyir. Mühim bir tarixi hadisənin astanasında sizinlə görüşə gəldik. Yəqin ki, qeymimdən də artıq anladınız ki, söhbət Bakı 2015 Avropa oyunlarından gedir. Bəli, bu əlamətdar hadisə qabağı məşhurlar da dəstək məqsədi ilə bir çox işlər görürlər. Əlbəttə ki, yaradıcılıq da yaddan çıxmır. İndi sürətlərimizdən hər şeyi anlayacaqsınız. Şefrin baş sponsorluğu, Kristina Xəz Dünyası və Fuqa Mebil Mərkəzinin sponsorluğu ilə Star Life başlayır. Daha bir məşhur da toy hazırlığındadır. Yeganə övladını evləndirməyə hazırlaşan Əlikram Bayramov sevincini bizimlə bölüşdü. Əlikram Bayramov toy hazırlığındadır. Evlən mənimlə, evlən nəzici. Gözü sevib seçib. Müğənni sevincini Star Life-la bölüşdü. Mənim ən böyük arzum olub ki, baba olum. Arzular, arzular, şirin şirin arzular. Son günlər ölkəmizdə hamı Avropa oyunlarının sevincini yaşayır. Əlikram Bayramovun ailəsində iki qat sevinc var. Müğənni yeganə övladı qalibin toyuna hazırlaşır. Azərbaycanda bayram bayrama qarışıb. Bilirsiniz ki, bu Azərbaycanımızda bu illəri Avropa oyunları keçirilir. Mən də may ayının 3-də bir böyük bayramdaydım. Bizim doğulduğumuz region, doğulduğumuz rayon Beləsuvarda çox gözəl bir təntənəli bizim deyərdim ki, Avropa oyunlarının o gözəl məşəli gəldi. İnanın ki, bir gözəl yığıncağı idi, bir gözəllik idi, gözəl bir konsert də verdik orada. Məşəli gətirəndə hətta mənim gözlərim də doldu. Və mən çox sevinirəm ki, Azərbaycanımızda çox gözəl günlər qeyd olunur. Bu bayramla münasibəti ilə bütün Azərbaycanımızı ürəkdən təbrik edirəm. Heç olmasa Avropa oyunlarını biz də Azərbaycanda gördük, bu bizim üçün bir xəyal idi, bir röyə idi ki, nə baxsa Azərbaycanda bəli, sanlı günlər qalıb, bununla bərabər mənim də bir bayramım gəlir qarşıdan. Bunu da hörmətli tamaşaçılar sizlərə deyim. Mənim bu dünyada Tanrının, Allahımızın verdiyi bir evladım var. İnşallah 24 mayda evladıma toy eləyirəm. Evladıma toy eləyirəm inşallah. Allah bütün Azərbaycan evladlarına qismət eləsin. Evlən mənimlə, evlən əzizim. Evlən mənimlə, evlən əzizim. Əlikram bəy, gəlin oğlunuzun öz seçimidir, yoxsa valideynlərin istəyidir? Vallah düz deyirəm. Allah da şahid özü sevib seçib. Və özü sevib 5 il, bir-birini görür, neçə illərdir sevilir. Bizə də deyəndə, anası söylədi mənə, mən də dedim ki, könlünü sevən göyçək olar deyiblər. Ona görə də könlü seçib, indiki gənclərimizə ümumiyyətlə mən məsləhət görərdim ki, ailələr qız seçməsin, ata-anaları qız seçməsin. Çünki övladların gələcəyi üçün yalnız yeni qurulan ailədə sevgi lazımdır. Bir dəqiqə. Yəni, manat milyondur bizim üçün. Yox, nə qədər salacaq? Ehtimal, sən mənim canım, sakit edin. Ehtimal nə qədər, nə qədər sala bilər? Tınav. Baba, nə qədər atacaqsan? Mənə de də, nə qədər, sən təxmini də, fantaziyan. Min atar. Mənə mənim, siz mənim canım, nə qədər atmaq fikriniz var idi? 500, min tezdə xonu. Yüzlərlə el məclislərində iştirak eləyən sənətçi bu toyun onu çox həyəcanlandırdığını deyir. İnanın ki, mənə o qədər həyəcanlıyam, o qədər həyəcanlıyam. Mən indi fikirləşirəm ki, 25 ildir sənətə getmişəm, atalar analarını həyəcan keçirmiş, bunlar necə düşüncədə olurmuşlar. Bunun mən dadını indi görürəm. Deyir, adı toy olmasa, bir kişi mənə söyləyib, çox ailələrdən işmişəm. Deyirlər ki, hələ kiram, bunun adı toy olmasa, adam ürəyə partlayar. Müğənninin ən böyük arzularından biri babalıq hissini duymaqdır. İstəyirəm ki, tezliklə baba olam. Mənim ən böyük arzum olub ki, baba olum. Doğrudan bu belə düşüncəmdə bu var ki, baba olmaq nədir?
toya bir neçə gün qalıb. Müğənni amma hələ də bir məsələyə görə seçim qarşısında qalıb. Hansı məsələ? Mənim toyumda bütün müğənnilər olacaq, sənət dostlarım olacaq və aparıcı hamısı sənət dostlarımın toylarında olmuşam. Sənət dostlarım hamısı orada olacaq, amma toyu həvalə qonşum eləmişəm. Yəni necə qonşum bilmirsən ki? Rüfət Axındovdur, toyun aparıcı müğənnisi. O ansamblinlə birgə elə qalıb uşaqlığından da elə bir-birimizi görəndə dedim onu toy mən oxuyacam. Mən də əhdimə sadiq qaldım, qardaşıma həval elədim. Amma məsələ budur ki, indi seçirəm içindən hansı giyim. 3 dənə kostyum tikdirmişəm. O kostyumlar içərisindən seçəcəm, görüm hansına qərar verəcəm. Elə yoldaşım da 200 paltar tikdirib, elə bir gətirici gəldim. Sən bunu geyinsin, mən bunu geyinsin. Belə maraqlı günlər var. Allah ki, evimizə bir dəfə gəlsəz, siz paltar seçimindən bezərsiniz. Yox, bunu geyinsəm görəsən necə olar? Sonra qədər. Bunu geyinsən əfər olar. Yəni, belə maraqlı bir şeydir. Ha, ailədə baş verir. Allah bütün Azərbaycan ailəsinə, bütün dünyamızın övladlarına, və arzumuz odur ki, balalarımız xoşbəxt olsun. Biz də bəri başdan müğənniyə göz aydınlığı veririk. Allah övladınızı xoşbəxt eləsin. İnşallah tezliklə baba olmaq arzunuza da çatarsınız. Elnarə Abdullayeva hər kəs tərəfindən alqışla, dua ilə qarşılanacaq bir iş gördü. Maşallah, dili kimi dilçəyi də varmış. Elnarə Abdullayevadan örnək bir addım. Xanəndə doğulduğu, boya-başa çatdığı Qobustan rayonunun Çuxanlı kəndinə möhtəşəm bir bulaq çəkdirdi. Bulağımızın biridir. Hə. Bu burada bir dənə bulağımız vardı. Belə də sökü-tökü balaca burada. Hə. Sonra bunu çıxartdanda cəmaət bunu səliqəli çıxardıb. Bəli. Ulu öndərimiz adına olan bulağımız da, yəni 2007-də. Bəli, bəli, 2007-də əksəriyyəti belə tikmiş bulaqlarımızı. Şəhidlər adlı bulağın açılışında xanəndənin sənət dostları da iştirak elədilər. Allah'ın sənətkarı sizə bəxşdir, və o da öz sənətkarlığın, insanlığın sizə təqdim edir. Hamımızın göz aydın. Allah bizə... Bugün köhrəlmə, bugün köhrəlmə. Sevimiz göz yaşını bilirəm, köhrəlmə. Bayramın mübarək olsun, bu gözəl günü bizim sağ ol, sağ ol. Allah razı olsun. Allah razı olsun, sağ olun. Allah hamıdan razı olsun, çox sağ olun. Hər kəs ona təşəkkürünü bildirib, dualar elədilər. Qızım kimi bilirəm. Qiriyyətli bir qadın kimi bilirəm. El qəhri çəkən bir insan kimi bu qədər xəcalət döküb, bunu heç birimiz eləməmişik. Elnarə xanımın bizim kəndimizin balasıdır, öz balamızdır. Bu kənd üçün, il üçün, cəmaat üçün çalışanlardan biridir. Hamı da onun xətrini çox istəyir, öz balamız kimi, öz qızımız kimi. Xanəndə söz arası sənət dostlarına da səsləndi. Bunlar Allah rızası üçün görülən işlərdir. Gəlin bir-birimizlə savaşmaqdan, bir-birimizin varın dövlətin yalandan efirlərdə göstərməkdənsə, gəlin Allah rızası üçün iş görək. Əgərlər bir işə birimizin gücü çatmasa, bu boyda işə birinə oxuyanın əgər gücü çatmasa, yığlağın beşimiz, üçümüz, cürbəcür kəndlərdə belə bir yəni xeyriyyəçi aksiya keçirdən. Yəni hamımız yığlaq xeyir iş görə də mən istəyirəm ki biz sənətkarları, biz oxuyanları tamam başqa cür tanısınlar. Yaxşı əməllər göstərək. Belə bir-birimizə, bir-birimizin eşqinə, Allah eşqinə əvvəla. Ondan da ki mən bunu gördüm də o birisi daha yaxşısını görsün. O gördü də bu birisi daha yaxşısını görsün. Mən gördüm o birisi məndən də yaxşısını görsün. Amin. Mən onda elə bilərəm ki, dünyanın ən bəxtəvər adamı mənəm. Elnarə xanım, gördüyünüz xeyir əməllərə görə çox sağ olun. Sağ əliniz digər həmkarlarınızın başına. Ax bizə sarı bulağı, ay bizim sarı bulağı, aman, ayda, hadəy. Müğənni Samira media önünə çıxdı. Yeni işini təqdim edən ifaçı çağırış etdi.
Kimleri nəyə səslədi? Baxın, bilin. Fərqli ifaçı Samira Allahverdi Bakı Avropa oyunlarına həsr elədiyi, rejissor Ülviyə Könülün çəkdiyi çağırış klipini təqdim elədi. Eşitsin bütün aləm, amalımız cəsarət, yolumuz bir tək haqqın yolu. İdmançılarımızın əziyyəti çoxdur əslində. Çox əziyyət çəkirlər və gedirlər. Yəni bizim Azərbaycan bayrağını başqa ölkələrdə dalğalandırırlar. Əslində əziyyətləri çoxdur və ona görə də onlara hər zaman dəstək lazımdır və biz də bunu etdik. Mən bir neçə il bundan öncə mən etmişdim qələbə mahnımdan, yəni onlara bir daha dəstək olmuşdum və bu gün də bir daha bunu təsdiqlədim ki, mən hər zaman onlara dəstəyəm. Samira İngiltərəli ifaçı Jessie Jane'in İldırım adlı mahnısının musiqisindən bəhrələnib. Niyə? Özü desin. Başqa bəstəkarlara əslində müraciət edirdim, amma ruhən belə deyək də istədiyim bir dinamikanı, yəni əldə etmədiyim üçün xarici estradasını üst tutdum və bu mahnını eşidəndən sonra buradakı olan drive-ı, dinamikanı hiss etdiyim üçün qərara gəldim ki, bu mahnını sadəcə Azərbaycan dilində, yəni yeni bir sözlər yazım. Mən arxivlərlə işləyəndə Samirə xanım mənə mütləq zəng edib, filan kəsi unutma, o mütləq olmalıdır, bu mütləq olmalıdır. Yəni ad-ba-ad tanıyır, yəni mən tanımadığım insanları Samirə xanım ad-ba-ad tanıyır və onları yəni məndən istəyir ki, mütləq bu simalar olsunlar, yəni o qədər hörməti və hörmət və ehtiramla yanaşır. Samira, oyunları izləməyə gedəcəksiniz? Gedəcəm, əlbəttə gedəcəm. Elə şey mi olar, gedib mən orada azərkeş edəcəm. Uşaqlıqda karate ilə məşğul olmaq istəmişəm ciddi, amma imkan verməyiblər mənə. İndi də vaxtım yoxdur əslində. Sadəcə trenajorla, aerobika ilə, yəni belə məşğul oluram. Ara sıra boksdan bir balaca bir iki dərs almışam Eduard Məmmədovdan. Hərdən bəzən mənə görəndə soruşur ki, açın dərslərə gəlirsən. Deyirəm, gələcəm. Boks? Kimi döymək istəyirdiniz? Yox, heç kimi döymək istəmirəm. Sadəcə yox. Heç müdafiədən də əlavə, yəni özümə xoşdur. İnanın ki, mən sevdiyim filmlər, bayvik filmləri çox sevirəm baxmağı, yəni ki, orada dava dalaş, amma qaydasız döyüşü xeyr sevmirəm. Samira övladlarının da idmanla məşğul olmağına etiraz eləmir. Tam əksi. Oğlum taekwondoya gedir. Qızım hələ ki balacadır, elə evdə ça belə eləyir, qardaşına baxır, nəsə eləyəndə o da belə bir şeylər eləyir. Belə düşünürəm ki, mən elə gəlir ki, daha çox mənim qızım yəni idmana da həvəsi olacaq, musiqiyə də həvəsi olacaq, çünki artıq bunu onda 3 yaşında hiss edirəm. Hətta çəkiliş məkanında da, yəni Ülviyə xanım şahid idi. Çəkiliş qrupunun konkret bir üzvü idi. Yəni kamerada hərdən yaxınlaşıb biz kadr quranda baxırdı, belə maraqla izləyirdi. Çağırış mahnısını oxuyur. Özü də orada bir momenti var. Azərbaycan. Orada biraz qışqırıq kimi səs var. Azərbaycan belə deyilir. Müğənni artıq növbəti klipini çəkdirməyə hazırlaşır. Mən çox çalışacağım ki, Ramazan ayında Fərqanə xanım Qasımova ilə ifa etdiyim Ya Allah mahnısına da klip çəkdirəm. Çağırış mahnısının söz müəllifi Sevinç Şirinin isə işi demə müşkülə düşübmüş. Mən bilmirdim ki, bu belə bir çətin mahnı ilə mənə müraciət. Həm hər zaman musiqiləri mənə müraciət edəndə deyir ki, bəs bu ilhamlanıram. İnsan duyğulanmalıdır axı yazanda. Yazar üçün çətin olur. Orada bəzi deyərlər, ifadələr işlətmişəm, hansı ki şuar tipli ifadələr, vətən sənə oğul dedi, sonra döyüş alnımıza yazılıb, mübarizlərə çağırış dedikdə iki his keçmişdi fikrimdən, yəni ki sinonim kimi də həm Mübariz İbrahimovla bağlı, həm də ki mübariz insanlara, döyüşçülərimizə qələbə çağırışı. Səhnəmizin güclü səslərindən olan Samiranın çağırışına hər kəsin səs verməsi arzusu ilə